dünyanın en kaynar nöqtəsi olan Ukraynanın şərqində Donetskdə komendant saatı elan olunub. Bu arada Rusiya Ukraynanı burada əməliyyatları dağıdırmağa çağırmağa da devam edir. Donetskdəki mədənçilər də rəsmi Moskvayla həmrəyliyini nümayiş etdirərək Ukrayna hakimiyyətinə qarşı etirazlara başlayıb. Donetsk şəhərində 500-ə yaxın mədənçinin iştirakı ilə etiraz aksiyası keçirilib. Şəhərin mərkəzi meydanına da görüş keçirən mədənçilər Rusiya yönümlü siyançıları dəstəklədiklərini bildirərək, Kiyev hökumətlər prezident seçkilərindən sonra Ukraynanın şərqində aparılan hərbi əməliyyatları dayandırmağı təklif edib. Ukraynanın qadın və uşaqları öldürən ordusu buranı tərk etsin. Biz öz dövlətimizdə, Donetsk Xalq Respublikasında yaşamaq istəyirik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Kiyev hökumətlə prezident seçkilərindən sonra Ukraynanın şərqində aparılan hərbi əməliyyatları dayandırmağı təklif edib. Lavrov bunun vəziyyətin sabitləşdirilməsi üçün vacib olduğunu vurğulayıb. Seçkidən sonraki vəziyyətdən dərhal hərbi əməliyyatlara son qoyulması, bütün regionları və bütün siyasi qüvvələri əhatə edən Ümumi Ukrayna diyaloqunun başlanılması üçün istifadə edilməlidir. Bu konstitusiya islahatlarına başlamaq, vəziyyəti sabitləşdirmək və bütün Ukraynalılar üçün ortaq çərçivə yaratmaq məqsədilə edilməlidir. Kreml artıq Ukraynada bazar günü baş tutan prezident seçkilərinin nəticələrini alqışlayıb və prezident seçilmiş Poroshenko ilə əməkdaşlıq etməyə hazır olduğunu bəyan edib.